İnsanlar yer üzündə digər canlılardan daha çox yaradır və istehlak edir. Və bu proses istehsan adlanır. Biz həmçinin düzəltdiklerimizi satırıq və ya paylaşırıq. Bu proses isə paylama adlanır. Zaman keçdikcə, hərəkət proses getdikcə daha da mürəkkəb hal alır. Tarix boyunca bu proses dəyişməyə davam edir. Odur ki, istehsan olunan və bölüşdürülən bu əmtələr insanlığın tarixi haqqında məlumat verə bilər. Biz isə bu videoda sizə bir baxış bucağı təqdim edəcəyik. Müxtəlif proseslərə və hadisələrə nəzər yetirsəniz, bu hekayə sizi bəşəriyyət tarixinin geniş axışıyla tanış edəcək. Həmçinin xüsusi hadisələrə yaxından baxara çəkdiyimiz böyük rəsmə necə yerləşdiyinə də şahid olacaqsınız. Və bəzən də bəzi parçaların bu uyğunluğa tabe olmadığını görəcəksiniz. Bu hallarda həmin hissələri şəkildə uyğunlaşdırmağa çalışacağıq. Bununla da istehsal və planlamanı daha yaxşı anlamış olacaq. Yaxşı, bəs sistemimizin dəyişdiyini göstərən o böyük şəkildədir. İstehsal və paylama modern insan təkamülündən əvvəl, yəni era birdən mövcud bir problem deyildi. Amma həmin dövrdə istehsal formalaşmış müxtəlif materiallar, ələmkələr ərsiyə gətirilmişdi. Gördüyünüz kimi, Yer kürəsinin enerji və təbii resurs yerləşmələri, istehsal və payladığımız əmtəə və xidmətləri, ha belə, onların işləmə mexanizmlərinə təsir etməkdədir. Bəşəriyyətin istehsal və paylanmaya başlamasına gəldikdə isə, bu era 2-yə təsəvvür edir. Hansı ki, bu yüz minlərlə il əvvəl deməkdir. Ov toplayan əcdadlarımız qida, sadə paltarlar və əşyalar düzəltmək üçün ətraflarında tapdıqları hər şeydən istifadə etmişlər. Daha sonra isə bunu kiçik ailə qruplarında paylaşmışlar. Təxminən 12000 il əvvəl ilkin təsərrüfat cəmiyyətləri formalaşdı. Təsərrüfat yeni istehsal sistemi idi və insanları əmtə və sadə xidmətləri paylamağa cəlb edirdi. Bunlara əlavə olaraq erkən kənd təsərrüfatı sistemləri insanlardan bitki yetişdirmək və heyvan əhəlləşdirmək kimi vəzifələr tələb edirdi. Dəmirdən alətlər düzəltdikcə, heyvan yunundan geyimlər hazırladıqcə, insanların istehsal qabiliyyəti daha da artmış oldu. Bu, birlik və bazar tələb etdiyindən, birkisindən artıqına eyni anda yelənmək mümkün deyildi. Bu dəyişimlər iş bölgüsünü inkişaf ettirdi. Bəzərləri artıq bir neçə xidmətdə mütəxəssisləşirdi. Buraya metal işçiliyi, toxuculuq, şairinlik kimi sahələr aid idi. Proses qida istehsalına daha geniş sahəni əhatə etdikcə, daha da inkişaf edirdi. Hansı ki, Ərə üç və 4-ə uyğun gəlirdi. Yeni yaranmış paylama sistemi əmtələrin bir yerdən başqa yerə daşınmasını asanlaşdırmışdı. Əksər sistemlər daha çox iştirakçı və güc tələb edən bir neçə mərhələdən ibarət idi. Daha sonra isə pulun belə istifadəsi dövlətlərin ticarət, vergi və investisiya maraqlarına cavab verirdi. Təxminən 6450-ci illərdə ticarət yolları dünyanın nəhəng regionları boyunca mövcud olmuş və satıcılarla alıcılar arasında əlaqə yaratmışdır. Hansı ki bu Era 4-ə uyğun gəlir. Amma bu sistemlər həmişə inkişafda olmayıb. Bir müddətliyinə istehsal paylanma sistemi durgunlaşmış və ya daha az kompleks forma almışdır. Amma bu qarışıqlıq tez bir zamanda həll olunmuş və bu da 1300-cü illərə təsadüf etmişdir. Biz bunu Era 5 adlandırırıq. Həmin periodda iki böyük paylanma sistemi meydana gəlmişdir. Bunlardan biri Amerika ilə, digəri isə Afrika, Avropa və Asiya ilə əlaqəli idi. Daha sonra 1500-cü illərdə iki sistem Kolumbiya mübadiləsi vasitəsilə əlaqələndi. Amma bu qədər dəyişikliklərə baxmayaraq, insanlar minillər ərzində əmtəələri təcrübən dəyişməyə başlamışlar. Onlar daha yaxşı versiyalara çalışsalar da, əsas dəyişikliklər çox yavaş sürətlə baş vermişdir. Digər yandan, insanlar min illərlə enerji əldə etməkdən ötrü, biologiya və ətraf mühitə ehtiyac duymuşlar. Daha sonra təxminən 200 il əvvəl, yəni era 6-da hər şey qəfildən dəyişir. Enerji əldə etməkdən ötürü bu dəfə qalıq yanacaqlara müraciət edilir. Bu da sənaye inqilabına səbəbiyyət verirdi. Nəticədə istehsal üçün lazım olan işdə çevrilməə uğrayır. İş yerləri fermalardan zavallara və həmin şəhərlərə köçür. Əmtəələr əl əməyi və ya heyvan gücü ilə deyil, maşınlar tərəfindən hazırlanabilən formaya gəlir. Qalıq yanacaqlar da paylama metodlarının dəyişməsinə kömək edir və əmtəə üçün qlobal marketlər yaranmış oldu. Son 100 ilin içində isə araşdırdığınız hadisələr era 7-də cərəyan etmiş olacaq. Bu sənayiləşmə dövrü insanların işləmə prinsipləri ilə yanaşı, həm də yeni bacarıqlar və yeni mülkiyyətmə metodları qazandırmışdır. Əlbəttə ki, bu da bizi əcdadlarımızdan fərqləndirir. Digər tərəfdən insanlar bir-birlərinə nəzərən daha çox əşya sahiblənməyə meyl edirlər. Bu mobil telefon brendi, qaz istiləyicilər, kafe və s. ola bilər. Bu da öz növbəsində əməyin rolunu və lazım olan əmək növünün formasını dəyişmiş ondur. Məsələn, çoxumuz cibimizdəki əşyanın necə əmələ gəldiyini və haradan gəldiyini bilmirik. Hətta bəzən onları necə bərpaya edəcəyimizi də bilmirik. Beləcə yaranan işgəlləri, sıradan çıxmış əşyaları təmin edir və ya məhsul satışını həyata keçirirdi. Bu böyük hekayənin başlanğıcı yerin yarandığı vaxtda, yəni milyardlarla il əvvələ dayanır və bizi bu günə daşıyır. Bir neçə dəqiqə sonra bu hekayəni sizlerle bölüşəcəyəm. Hekayə istehsal və planlamada mühüm dəyişiklikləri üzə çıxarır. Bu böyük şəkli necə istifadə edə bilərsiniz? O sizə müəyyən zaman ərzində hasilərə başa düşməyə kömək edə bilərmi? Və ya qlobal sistemdə olan zəiflikləri düzəltməyə kömək edə bilərmi? Biz özləri üçün lazım olan əşyaları istehsal edən icmalardan yeteri qədər yaxşıyıqma? Əcdadlarımızdan daha xoşbəxt olduğumuzu düşünürsünüzmü? Və ya bunun inkişaf olduğunu əminliklə deyə bilərsinizmi? Və ya digər suallar bizə qlobal keçmişi xatırlamaq üçün çox köməkçi olur.